Salam, hörmətli müsahibatçılar, xanımlar və bəylər. Hamınızı bugün bu tarixi yüklü iclasa görməyinə çox məmnunam. Və bugünkü iclasın müsahibatın tarixində, Azərbaycanın tarixində önəmli rol oynayacağına əminim. 2000-ci il oktyabrın 6-sında mən demək olar ki, bir gənc olaraq Müsavat Partiyası Lənkəran Təşkilatının katibli icrasında üzv olmaq barədə ərzəmin müzakirəsində idim. Belə həssaslıqla, həyəcanla mənə verilən sualları cavablandırırdım. Məni bu şərəfə, Müsavat Partiyasının üzvü olmaq şərəfə layiq görüb görməyəcəklərini düşünürdüm. Və o zaman heç vaxt ağlıma gəlməzdi ki, düz 19 il və bir həftə keçəcək və mən bu partiyanın başqanlığına Ulu Rəsulzadənin tutduğu posta öz ixtiyamı ortaya qoyacaqam. Bu mənim üçün həddindən artıq böyük şərəfdir. Bu mənim üçün inanılmaz bir duyğudur və bu duyğunu yaşamağımda hesab edirəm ki, həm də bir çox müsavatçıların mənə olan rəğməti, inamı, dəstək böyük rol oynayıb və buna görə mən o yoldaşlarıma böyük minnətdarlıq bildirmək istəyirəm. Əzizlərim, biz sıradan bir partiyanın üzvü deyilik. Biz Azərbaycan tarixində fenomen olan bir partiyanın üzvüyük. Müsavat Partiyası heçdən bir dövlət yaradan partiyadır. O zamana qədər özünü daha çox ümmət kimi təsəvvür edən, müsəlman kimi özünü təqdim edən bir toplumdan millət yaradan bir partiyadır. Müsavatın tarixi Azərbaycanın müstəqilliyi və demokratiya uğrunda mübarizə tarixidir. Müsavat milli mədəniyyətə bağlı, ümumbəşəri dəyərləri mənimsəyən cümhuriyyətçilik, istiqlalçılıq və hürriyyət ideyalarına sadiq Azərbaycan vətənsevərliyidir. Belə bir partiyanın üzvü olmaq, belə bir partiyanın sıralarında olmaq əlbəttə ki, hər birimiz üçün çox böyük şərəfdir. Əziz dostlar, nəsib bu kafanın qalışıq, ştatif mani olur. Əziz dostlar, sizlərin hər biriniz ömrünüzün önəmli bir hissəsini Müsavat Partiyasına həsr etmişsiniz. Müsavat bizim üçün ailə, şəcərə, övladlar qədər həyatımızın ayrılmaz bir parçasına çevrilib. Bu yolda verdiyiniz qurbanlar, dözdüyünüz məhrumiyyətlər, etdiyiniz imtinalar hüdudsuzdur hər birinizin. Sizlər ortaya qoyduğunuz bu fədakarlıqla o əski müsavatçılara ayağına daş bağlanaraq Xəzər dənizinə atılan, zirzəmilərdə güllələnən, ölüm düşərgələrində xəstəliklərdən, ağır işlərdən, pis qidalanmadan həlak olan müsavatçılara layiq olduğunuzu sübut etmişsiniz. Bununla belə bugün Müsavat Partiyasının durumu nə Müsavat Partiyasının şanlı tarixinə, nə də ki sizin verdiyiniz bu qurbanlara, bu imtinalara, bu məhrumiyyətlərə dəyəcək bir səviyyədə deyil. Əlbəttə, bir uşaq kimi mənim atam hamıdan güclüdür xülyası ilə yaşamaq çox özünü təsəlli verəcək bir durumdur. Amma biz uşaq deyilik yaxı. Biz kifayət qədər təcrübəsi olan, kifayət qədər şüuru olan, zəkası olan, Azərbaycan demokratik düşərgəsinin avantqardı olan bir insanlarıq. Və bugün etiraf etmək lazımdır ki, müsavat bu günləri ən güclü deyil. Müsavat bu günləri heç də biz təbii obyektiv səbəblər üzündən biz bunu 2003-cü illə müqayisə edə bilmərik. Bu həddindən artıq subyektiv yanaşma olardı, ədalətsiz yanaşma olardı. Amma biz bunu 5 il öncə ilə müqayisə edə bilərik. Biz bunu Azərbaycanda fəaliyyət göstərən digər partiyalarla müqayisə edə bilərik.
Və bu günləri o zaman aydın olar ki, Müsavat Partiyası heç də ən güclü partiya deyil Azərbaycanda. Bunu demək mənə nə qədər ağır olsa da, nə qədər xoş olmasa da. Amma bunu etiraf etmək lazımdır, bu diaqnozu qoymaq lazımdır və vəziyyətdən çıxış yolunu axtarmaq lazımdır. Təbii, nəzəri cəhətdən çox mübahisə etmək olar ki, müsavat güclüdür, başqası güclüdür, 5 il bundan qabaq güclüdür, yoxsa indi daha güclüdür. Amma gəlin faktlara keçək. Müsavat partiyasının aksiyaları istədiyimiz qədər insan toplamır. Hətta bugün hörmətli başqanın nümunə gətirdiyi və bir çox müsavatçıların xüsusi fədakarlığı sayəsində baş tutan iki piketimiz belə heç də çox sayılığı nəfərlənmirdi. Biri ümumiyyətlə ekspromt alınmışdı. Azad Həsənovun məhkəməsindən sonra bir neçə nəfər qış bulvarında aksiya keçirmişdi. İkincisində də ki, hətta piket üzrən həmin ziyarətləri ilə müqayisə də etmək olar. Şəkillər var, videolar var Facebookda. Əgər siz doğrudan da həqiqəti bilmək istəyirsinizsə, mənim atam hamıdan güclüdür, xülyası ilə yaşamaq istəmirsinizsə, o şəkillərə yəqin ki, baxmışsınız və müqayisə aparmışsınız. 2006-cı ilin 7-ci qurultayında yadımda komitəsinə haradasa 4000-ə yaxın müsavatçının siyahisi təqdim olunub və 10 üzvə bir nümayəndə kvotası ilə üzv seçilib. Bu o deməkdir 4000 siyahı təkrar edilir. Amma hamımız bilirik ki, yığıncaqlarda 3-də 1 kvotanın olduğunu əsas gətirərək, yetər sayın 3-də 1-dən çox olduğunu əsas gətirərək, bu iclaslarda 4000-in 3-də 1-dən bir qədər çox insan iştirak edib. Yəni, Müsavat Partiyasının 9-cu qurultayına keçirilən yığıncaqlarda təxminən 1500 adam iştirak edib. Hörmətli xanımlar və bəylər, təkrar edirəm, 1500 adam iştirak edib Müsavat Partiyasının 9-cu qurultayına. Bu rəqəm sizi qane edirmi? Siz bununla əl salıb keçmək istəyirsiniz, ya nəyələri isə dəyişdirmək istəyirsiniz? Bugün Müsavat Partiyasının əlində hörmətli başqanımızın dediyinin əksinə olaraq ciddi təsirə malik olan resursumuz yoxdur. Bassa səhifəsinin üzvüsünə adı çəkildi. Bəli, 103 min səhv eləmirəmsə, bəlkə də indi bu axırıncı dəfə baxdığımdan çox olar, bəlkə artıb. 103 min izləyicisi var, amma paylaşımlarına baxsanız, 15-20 nəfər, onlar da əsasən müsabatçılardan ibarət olan insanlar bəyənirlər, nəsə şərh yazırlar. Yəni, o müsabatçılardan başqa demək olar ki, heç kəs bəyənmir. Xüsusi bir effekti yoxdur o səhifənin. Nə olsun izləyicisinin sayı reklama qoyulub, ya nə olubsa 105 minət gedib çatır. Mənim profildən əlavə bir səhifəm var. Əsasən tarixi, məqalələr, faktlar paylaşıram. 3600 izləyicisi var. Amma təxminən hər dəfə 150-200 nəfər onu bəyənir, xeyli adam da şərhlər yazır, fikirlər bildirir. Yəni, mənim 3600 izləyicisi olan o səhifəmin effekti, 105000 izləyicisi olan Basta səhifəsindən daha effektidir. Müsavat Partiyasının indiyəcən internet telekanalı yoxdur. Mən düzü anlaya bilmirəm, nə mani olur Müsavat Partiyasından bunu yaratmağa? Qərargahımız var başqalarından fərqli olaraq, bir 20-yə qədər otağımız var orada. Yəni, bunlardan birində xüsusi xərclə tələb eləmir. Bir ştativ deyil, 10-15 manat bəlkə yaxşısının qiymətidir, daha ucuzunda tapmaq olar. Adi telefondur. Müsavat Partiyasında kifayət qədər savadlı, intellektual, zəkalı insanlar var. Yəni, başqa partiyalar kimi bir nəfərdən asılı olan partiya deyilik biz. Yəni, bu insanlarda da bir nəfəri dinləmək daha çox bezdirir, yorur, usandırır. Amma bizdə o yoxdur. Bizdə daha çox insanlar var. Biz təklik deyilik. Və o insanları cəlb eləməklə, o insanları danışdırmaqla kifayət qədər bir populyarlığa malik olan telekanal, internet telekanalı yaratmaq olar. Hətta Müsavat Partiyasının rayon təşkilatlarında belə kifayət qədər intellektə malik olan, öz sahəsi üzrə mütəxəssis olan, öz rayonunda kifayət qədər nüfuzu olan insanlar var, onları da dəvət eləmək olar, onları da tanıtdırmaq olar cəmiyyətə.
İndi kimisinin günahı deyil ki, qayında yaşayır və cəmiyyət onu tanımamalıdır. Kimisinin də xoşbəxtliyi olmamalıdır ki, o Bakıda yaşayır. Rayonlarda olan insanlara diqqət vermək lazımdır. Onlar artıq 26 ildir, 27 ildir atsız qəhrəman kimi fəaliyyət göstərirlər. Bu insanları cəmiyyətə tanıtdırmaq lazımdır. Niyə atsız qəhrəman kimi fəaliyyət göstərsinlər ki? O insanlar var ki, müstəsna dərəcədə xidmətləri olub müsavat qarşısında, amma cəmiyyət tərəfindən tanınmadan, xüsusi öyrənilmədən vəfat edib həyatlarını dəyişib gediblər. Bizim onların qarşısında əslində bir günahımız var. Gəlin, heç olmasa həyatda olan insanlarımızı daha çox tanıtdırar, daha çox sevdirir. Bir zamanlar Müsavat Partiyasının Gənclər Təşkilatı Azərbaycanın ən böyük gənclər təşkilatı idi siyasi partiyalar içərisində. Lakin bugün özünüz bilirsiniz ki, vəziyyət kökündən dəyişib. Fədakar gənclərimiz var və həmin iki piketin baş tutmasında da o gənclərin Yaqublu ailəsi ilə bir yerdə onların da dəyərini vermək lazımdır. Onlarla bir yerdə o gənclərin də müstəsna xidməti olub. Amma gəlin etiraf edək ki, sayları az. Gəlin etiraf edək ki, Müsavat Partiyasına layiq olan qədər güclə gənclər təşkilatımız yoxdur. Hörmətli başqan, bu seçki platformasında yeni üzvlərin, o cümlədən gənclərin dəvət olunması ilə bağlı tədbirlər planı hazırlayacağını vəd edib. Mənə belə gəlir ki, bu həddindən artıq gecikmiş bir şeydir. Bunu çoxdan hazırlamaq lazım idi və çoxdan həyata keçirmək lazım idi. Nə mani olurdu hörmətli başqanı indiyə qədər bunu həyata keçirməməyə? Mən isə sizə deyim ki, mənim gənclərlə xüsusən işləmək üzrə, gəncləri müsabata cəlb etmək üzrə artıq tədbirlər planım var və başqan seçilərəmsə dərhal o planı həyata keçirməyə başlayacaq. Müsavat Partiyasının üzləşdiyi bu böhran deyək, müəyyən bir tərəddüdlə deyək, Müsavat Partiyası ilə əlaqədar bir böhran, tənəzzül, zəifləmə kimi sözləri tələffüz etmək mənim üçün asan deyil. Amma yenə deyirəm, diaqnozu qoymaq lazımdır və bundan sonra görəcəyimiz işləri, tədbirləri planlaşdırmaq lazımdır. Müsavat Partiyasının üzləşdiyi bu böhran heç də elə belə obyektiv səbəblərdən deyil. Burada xeyli dərəcədə subyektiv səbəblər var. Bu subyektiv səbəblər Arif Azılının idarəçiliyindən doğur. Mən ədalət tərəfdarıyam. Hər kəsin layiq olduğu qiyməti almasının tərəfdarıyam. Arif Azılının istər Milli Azadlıq Hərəkatında, istər Müsavat Partiyasının bərpa olunmasında və fəaliyyətində, o cümlədən 2000-ci illərin əvvəllərində qazandığı uğurlarda müstəsna xidməti olan bir insandır. Amma bununla yanaşı etiraf etməliyəm ki, 2014-cü ildə dəstəklədiyim və gözlədiyim performansın əvəzində çox zəif bir idarəçilik, çox zəif bir başqanlıq gördüm. Hər yaxşı funksionerin yaxşı başqan olması da, sən demə, avtomatik, a priori alınan bir şey deyil. Necə ki, hər yaxşı idmançının yaxşı məşqçisi olması olmur. Çox yaxşı idmançılar olur ki, onlardan heç yaxşı məşqçisi alınmır. Bu hətta məni çox qızıqlandıran hallardan biri də müsavatçılığın ana şüarı olan insanlara hürriyyət və millətlərə istiqlal şüarının bugün də 2-3 dəfə səsləndirilən bu vətən bizimdir şüarı ilə əvəz olunması. Bəli, bu müsavatın qurultayında səhərdən bir neçə saatdır davam edir və müsavatçılığın ana şüarı olan insanlığa hürriyyət, millətlərə istiqlal şüarı bir dəfə səslənməyib. Amma bu vətən bizimdir şüarı. Tutalım, bir dəfə mitingdə səsləndirməkdən o yana gediləsi olmayan bir şüarı bu Rəsulzadəni kölgəyə çəkmək istəyir. Yəni, bu hakimiyyətli qınadığımız hala Rəsulzadəni kölgələməyə özümüz cəhd edirik ki, yəni nədir bu? Düzü, mən bunu anlaya bilmirəm. Arif Acılının şəxsi keyfiyyətlərindən doğan amillərdən biri də olduğunu iqarətdir ki, o
vəzifələrə təyinat zamanı insanların iş bacarığına deyil, şəxsi keyfiyyətlərinə önəm verir. Daha doğrusu şəxsi münasibətlərə, özünə qarşı olan şəxsi münasibətə və şəxsi sədaqətə. Bilirsiniz, əvvəllər Müsavat Partiyasının Bakı rayon təşkilatları məsələn, əsas nəzarətdə olan xeyli rəqabət şəraitində, kəskin rəqabətlə sədrlər seçilirdi. Amma indi belə bir rəqabət yoxdur. Əsasən, onu deyək, bəli, gizli səs vermək yenə də qalır, demokratiya belə də pozulmur, amma rəqabət olmadığında demokratiya da o qədər də olmur. Başqan kimi istəyir, Bakı rayon təşkilatlarının sədri seçilir. Və bu zaman da yenə şəxsi münasibətlər, iş bacarmaq yox, Arif acılığı olan münasibət əsas götürülür. Və bəlkə də bunun nəticəsidir ki, bayaq sadaladığımız məsələləri tutalım. İcazə tələb eləməyən aksiyalar, Novxanı ziyarəti, Fəxri Xiyaban ziyarəti, 15 sentyabrda Türk şəhidliyinin ziyarəti, bəlkə ona görə də alınmır ki, biz o sədrləri seçərkən şəxsi keyfiyyətlərə önəm veririk, şəxsi münasibətlərə önəm veririk, nəinki onun iş bacarığına, təşkilatçılıq qabiliyyətinə. Bakının 11 rayon təşkilatı var və bir də Abşeron rayon təşkilatı var. Mənə Bakıda məskunlaşan qaçqın rayon təşkilatlarını demirəm. Bunlardan mən dünən saydım, 106 nümayəndə seçilib qurultaya bugünkü tədbirə. Yəni, bu deməkdir ki, 1000-dən artıq adamın siyahisi verilib, güya Bakı rayon təşkilatlarında 1000-dən artıq insan fəaliyyət göstərir. Bəs niyə biz Türk şəhidliyini ziyarət eləyəndə bir 200 adam toplaya bilmirik? Novxanını ziyarət eləyəndə, hələ qeyri iş günüdür Novxanıda, 28 may, 3-400 adam toplaya bilmirik. Hələ bu rayonlardan da gəlir, Sumqayıtdan gəlir, nə bilim, başqa yerlərdən gəlir, qaçqın rayon təşkilatlarını yenə deyirəm ki, təkrar edirəm, onları demirəm. Mənə belə gəlir ki, bu həm də o Bakı rayon təşkilatlarının sədrlərinin seçilərkən iş bacarığının qiymətləndirməməsinin nəticəsidir. Xanımlar və bəylər, siz yəqin ki, müşahidə edərsiniz. İstəyir bu sosial şəbəkələr üzərində də görmək mümkündür, istəyir real həyatda da. Təəssüf ki, cəmiyyətdə Müsavat Partiyasının fəaliyyətinə maraq xeyli dərəcədə azalıb. Biz əvvəllər bir çayxanada əyləşərdik, görərdik ki, qonşu solda Müsavat Partiyasını müzakirə edirlər. İsa Qəmbərin adı qulağımıza dəyirdi və bir az qulağımızı belə şəkləyərək qulaq misafir olmağa çalışırdıq ki, partiyamız haqqında, partiyanın başqanı haqqında nələr danışırlar. Bugün mən onlara rast gəlmirəm, sosial şəbəkələrdə də rast gəlmirəm. Müsavat Partiyası bu cəhətdən ictimai maraq baxımından xeyli dərəcədə zəifləyib, itirib bu maraqı. Amma bu problemləri etiraf edib, ortadan qaldırmaq əvəzinə nə baş verir? Bu tənqidləri partiya daxilində səsləndirən insanlar haqqında müxtəlif şayələr, müxtəlif haqqında xoşa gəlməz sözlər, nə bilim, kimin hara işləməsi barədə fikirlər səsləndirilir. Kənardan səsləndirilən tənqidlərə qarşı isə məlum olur ki, bunların hamısı müxtəlif yerləri işləyəndir və təbii müsavata şərbətdən atanlar içərisində müxtəlif yerlərə işləyənlər var, amma hamısına eyni dərəcədə yanaşmaq olmaz axı. Kim bizi tənqid edirsə, deməli, düşmənimizdir, müsavatı görmək istəmir, müsavata nifrət edir. Belədir, belə çıxır ki, Müsavat Partiyası, Azərbaycanın ən qocaman partiyası, ən əməkdar partiyası ətrafı elə düşmənlərlə doludur. Hamı müsavata nəsə bir pisliyə eləmək istəyir. Halbuki mən öz namizətliyimi verdikdə bunun tamamilə əksinin şahidi oldum. Müsavat Partiyasında fəaliyyətini kəskin tənqid edən, rəhbərliyi kəskin tənqid edən bir çox insanların mənim fəaliyyətimi, mənim namizədliyimi dəstəkləmək istədiklərini və dəstəklədiklərini gördüm. Nəyə görə dəstəkləyirlər? Yəni, mən başqa yeri işləmirəm ki, məni dəstəkləsinlər. Bu insanlar müsavatı doğrudan da güclü görmək istəyirlər. Müsavatı yenidən böyük görmək istəyirlər və buna görə də tənqid edirlər.
Müsavatı böyük görməyin, güclü görmənin yolu isə yenidən dəyişiklikdən keçir. Yeni bir istiqamətdən, yeni bir rəhbərlikdən keçir. İki gün öncə o dediyim məsələlərə bir nümunə olaraq bir nümunə çəkmək istəyirəm. İki gün öncə bir nəfər kifayət qədər cəmiyyətdə tanınmış adamdır. Mənim messengerimə bir yazdı və bildirdi ki, Müsavat partiyasından gelmiş adamdır. Və yazırdı ki, açığını etiraf edər ki, biz sizin kimi ola bilmədik, sizin qədər müqamət göstərə bilmədik. Sizin qədər çox şeydən imtina edə bilmədik. Amma bununla bərabər özümü yenə də ürəyimdə müsavatı hiss edirəm. Yenidən müsavatı güclü görmək istəyirəm. Müsavatı böyük görmək istəyirəm və hesab edirəm ki, siz bunu eləyə bilərsiniz. Yəni, bu insanlar da hətta bu təzirlərə, təqiblərə dözməyərək müsavatı tərk edən insanlar belə bir çoxları, böyük əksəriyyət, yenidən müsavatı güclü görmək istəyirlər. Yenidən müsavatı böyük görmək istəyirlər. Ətrafımızda xeyli insanlar var bunu görmək istəyən. Bugün Azərbaycanda 2010-cu illərin əvvəlində baş verən proses yenidən gedir. Yeni bir nəsil yetişir, yeni bir etirazçı kəsim yetişir. Bunlar əsasən gənclərdir. Və mən müşahidə edirəm onların bir çoxu hər hansı bir siyasi partiya arasında seçim eləmir. Çünki öz zövqlərinə uyğun gələn partiya görmürlər. Mən əminəm ki, əgər mən müsavat başqanı olaramsa, o gənclərin müsavat partiyasına üz tutmasına şərait yaranacaq. Onlar həmin o arzuladıqları siyasi partiyanı müsavatda görəcəklər və çox qısa müddət ərzində müsavat partiyasının gənclər təşkilatı yenidən Azərbaycanın ən böyük gənclər təşkilatı olacaq. Əziz müsavatçılar, bacılar və qardaşlar, mənim iddia irəli sürməyimin, müsavat başqanlığına aday olmağımın əsas səbəbi məhz bu dəyişikliklərin müsavat üçün yeganə çıxış yolu kimi görməyimdədir. Mən hesab edirəm ki, müsavat rəhbərliyində dəyişiklik olmalıdır. Müsavat daha çevik olmalıdır, daha adekvat reaksiyalar verməlidir hakimiyyətin törətdiklərinə. Daha prinsipal mövqə ortaya qoymalıyıq. Və o zaman sizin illərlə çəkdiyiniz zəhmət, verdiyiniz qurbanlar, dözdüyünüz məhrumiyyətlər müsavat partiyasının mövqeyində daha yaxşı təcəlli edəcək. Mən sizə xeyli dərəcədə yenilənmiş, yeni metodlarla, kollektiv şəkildə idarə olunan bir müsavat vəd edirəm. Bu müsavatda başqan üstün zəka kimi qəbul olunmayacaq. Bütün müsavatçıların zəkası ilə, ağlı ilə, ideyaları ilə idarə olunacaq bir müsavat vəd edirəm. Ən qısa müddətdə özümüzün ciddi informasiya resursumuzu yaradacaq, internet telekanalımızı yaradacaq və müsavat partiyasının üzvlərinin həm peşəkar, həm zəka resursundan istifadə edərək o internet telekanalını Azərbaycanda kifayət qədər populyarlığa malik olan, ictimai fikrə təsir imkanlarına malik olan bir resursa çevirəcəyik. Bayaq dediyim kimi, rayon təşkilatlarında fəaliyyət göstərən insanları çağıracaq, həm də o telekanala, öz ixtisasları üzrə, öz rayonları üzrə problemlərdən danışacaqlar və onları da cəmiyyətə tanıdacaq, sevdirəcəyik. Biz heç bir partiyanın üzvü olmayan, lakin mütərəqqi görüşlü mütəxəssislərlə, beyin mərkəzləri ilə əlaqələr yaradacaq, söhbət Azərbaycandan gedir, kifayət qədər savadlı politologlar var, iqtisadçılar var, beynəlxalq siyasətlə məşğul olan insanlar var. Onlarla əlaqələr yaradıb, onların məsləhətlərini dinləyəcəyik, onların proqnozlarını dinləyəcəyik və müsavatın güclənməsinə onları tövbə verməyə sövq edəcəyik. Sosial şəbəkələrdə aktivliyi artıracaq və buradakı resurslarımızın cəlb ediciliyini artırmaq üçün yollar tapacaq.
virtual müsahibələr, müzakirələr, debatlar təşkil edəcəyik. Partiya üzvlərinin biliklərini, peşəkarlıqların artırılması üçün seminarlar, treninglər təşkil edəcəyik. Avtoritar rejimə qarşı uğurlu mübarizənin vazgeçilməz şərti olan müxalifət daxili əməkdaşlığı bərpa edib genişləndirəcəyik. Partiyamın xüsusən gənclər üçün cəlbediciliyini artırmaq üçün siyasi, elmi, əyləncəli tədbirlər təşkil edəcəyik. Şəffaf, hesabatlı və dürüst fəaliyyət göstərəcəyik. Hər hansı bir şeylə bağlı, nə bilim, maliyyə ilə bağlı, xaricə gedənlərə verilən arayışla bağlı, hər hansı bir şeylə bağlı heç bir problem olmayacaq. Şəffaf, hesabatlı şəkildə sizə qulluq edəcəyik, xidmət edəcəyik Müsavat Partiyasının gücləndirilməsi istiqamətində. Əziz müsavatçılar, bugün bütün Azərbaycanın gözü sizdədir. Yüz millərlə insan sizin nəyi seçəcəyinizi gözləyir. Mən burada kimi yox, nəyi seçəcəyinizi nahaq yerə demirəm. Bugün siz şəxslər arasında seçindən daha çox bir ideya, bir istiqamət seçmək zorundasınız. Siz gələcəklə keçmiş arasında seçim edəcəksiniz. Siz tənəzzüllə tərəqqi arasında seçim edəcəksiniz. Dinamikliklə infantillik arasında seçim edəcəksiniz. Siz bugün Müsavat Partiyasının, şanlı partiyamızın hansı yolla gedəcəyini seçəcəksiniz. Böyük Rəsulzadə belə bir məşhur sözü var. Hər biriniz bunu dəfələrlə eşitmişsiniz. Müstəqil və milli Azərbaycanın müqəddəratını şövqi tarixlə idarəyə məmur olacaq partiyanın adı müsavat olmaya bilər. Fəqət o partiyanın müsavatçı olması zəruridir. Azərbaycanda müsavatçı olan digər partiyalar da var və Azərbaycanı demokratiyaya, ədalətli gələcəyə, rifaha aparan partiyanın müsavatçı olacağına mən şübhə eləmirəm. Amma mən həm də o partiyanın adının müsavat olmasını istəyirəm. Müsavatçı ideologiyasına malik olan başqa bir partiyanın yox, məhz müsavatın Azərbaycanı o gələcəyə aparmasını istəyirəm. Hörmətli xanımlar və bəylər, biz dəfələrlə başqa ölkələrə həsrətlə baxırıq. Orada yenilənməyə həsrətlə baxırıq. Deyirik ki, bizdə niyə yoxdur, bizdə bu niyə baş vermir? Yaxşı, bu Azərbaycanda bunu edə bilmirik. Bugünləri müsavatda bunu etmək sizin əlinizdədir. Siz bu yeniliyi, bu dəyişikliyi edə bilərsiniz və bütün dünyanı bilmirəm, amma Azərbaycanda bir çoxları müsavata həsrətlə baxacaq. Mən himnimizdə yazılan sənsiz bu vətən torpağı bədbəxt olacaqdır. Sənsən bu vətən torpağının baxdı müsavat. Sözlərinə qəlbən iman gətirən bir insanam və hesab edirəm ki, məhz müsavat Azərbaycanı xoşbəxt edəcək.